Selam aziz dinleyicilerim. Ben bugün sizinle göbeleyli ananas salatının hazırlanmasını bölüşeceğim. Bunun için bize lazım olacak erzaklar 2 adet kaynatılıp didilmiş toyuq filesi, 500 gram kabuğu soyulmuş göbeley, 200 gram qoz, 1 banka ananas, konservleştirilmiş ananas, mayonez, zövqə görə duz, istiot və bir xoray qaşığı zeytun yağı. İndi isə keçək salatımızın hazırlanmasına. İlk öncə biz qabığını soyduğumuz göbələkləri doğrayırıq. Göbələklərimizi doğradıq, tökdük tavaya. İndi isə üzərinə bir xoray qaşığı zeytun yağı əlavə edib, suyu çəkənə qədər qovururuq. Göbələyimiz artıq hazırdır. İndi isə göbələyin üzərinə didilmiş toyuq filesini əlavə edirik. Bütün ərzaqları sırasıyla əlavə edirik göbələyin üzərinə. Sonra isə qub-qub doğradığımız ananasları əlavə edirik. Xırda-xırda doğradığımız qozu əlavə edirik. Günüzə uyğun istiot əlavə edə bilərsiniz. Və yarım çay qaşığı duz. Və ən sonda mayonezi əlavə edirik. Mayonezi də əlavə edib salatımızı qarışdırırıq. Və artıq salatımız hazırdır. Mən salatımızı bu cür dekor etdim. Siz də hazırlayın, sizdən xoş edin. Əminəm ki, çox bəyənəcəksiniz. Kanalıma abunə olmağı, rəy yazmağı, like etməyi unutmayın. Sizin fikirləriniz mənim üçün çox önəmlidir. İzlədiyiniz üçün təşəkkür edirəm.